soğanı ve daşdan əzirlər. Soğanda olan acılıq süzülməlidir. Buzu sıxılır, qoz da o zira daşda döyülür, qarışdırılır soğanla. Buna əlavə olunur palçıq turşusu, duz, qara istiyot. Cüzələri biz duzlayıb istiyot deyə sonra da palçıq turşusu götürülür, bunun iç tərəfinə vurulur. Qalır ləvəngin içini doldurmağa. Bu da bizim böyle ləvəngin düzəmiz. Qaşqaldağı ləvəngi eləmək üçün yəni eyni formada bizim bu ləvəngincə gedən ədviyyatlar ona da gedir. Əlavəsi bu olacaq ki, sadəcə olaraq ona darsın biz əlavə eləyəcəyik. Sonra quşun pətəkənəsi, yəni ləvəngin dağılması. Buna su əlavə olunur, qoyulur təndirin içinə. İndi hazır elədiyimiz yemək çəki balıqdan yay ləvəngin hazır eləyərik. Onun tərkibi olacaq cəfəridir, baş soğandır, şirin biberdir, bir də pomidor. Sonra bunlara duz, istiyot, alça giləsi və bir də nardan əlavə olunur. Balığı da eyni formada duzlayırıq, istiyot və palçıq turşusu götürülür, iç tərəfinə vurulur. Şah plovun hazırlama usulunu bu dəqiqə mən sizə göstərəcəyəm. Boş qazana lavaşları səririk. Əvvəl yağlayırıq. Süzülmüş düyü tökülür. Qaysı, şabalıd, sonra üstünə ət əlavə olunur. Təkrar yenə də düyü tökülür. Lavaş bükülür. Bu 2 saat ərzində təndirdə bişirilir.